50 milyonluk, bunu gene eşideler, kulaklarından pambuğu götürürler, eşidirler. 50 milyonluk Azerbaycan Türk'ünü temsil eden bu devlettir. Ben demek ki dünenleri senin o yüzden rahat, başkarar cihan reisi durup sır deyir ki, Bakıya ne bileyim 400 tane, 4000 tane füze atarız, atlay birini, at. Bak şöyle de, öyle bir tür hukuk gelirsiniz, atlayacak doğrudan dedi, birine de arazinin o tayına yok he. Onu böyle yalaslarız, suyun üzerinden at. Ona göre ne olur? Hukuk gelirler. Niye ki siz evvelde de buyurdunuz? Yani bu günleri isteyirler ki, hukuk gelmeyle özlerinin demek ki o dahili sətinliklerini heç yandan şey demek beğenirmirler, her yanda sıkıntıdadırlar. Ve bu günleri Taliban da kulaklarının böğründe bitirdi. Daxildeki çekişmeler həddindən artıqdır. Rejim daxil. Bu günlerden mizah da yazırlar ki, ay Kuzey'den kim çıkıp deyir ki, Azerbaycan bəli, dövlətinin, Azerbaycan dövlətinin 30 milyon güneyde əskeri var. Əskeri yok, fədaisi var, zam fədaisi var ki, külli Azerbaycanı ve cumhuriyeti korumağa bu millet hazırdır. İnanmayın siz, buyurun Təbriz'den deyin, olaq geçsin sorusundan. Salam, hər vaxtınız xeyir olsun. Prime TV-nin əziz izləyiciləri, Qırmızı Masanın növbəti buraxılışında hər birinizi xoş gördük. 24 sentyabr 2021-ci il. Studiyada mənəm Aygü Muradxanlı. Əziz seyircilər, bir neçə gündür İrandan səslənən, Azərbaycana qarşı səslənən təhdidlərlə bağlı Azərbaycan ictimaiyyətində geniş müzakirələr davam edir və biz də bu Qırmızı Masada bu mövzunu dəfələrlə gündəmə çıxartmışıq. Amma hələlik münasibətlərdə bir yaxınlaşma, bir necə deyirlər, çözüm sürəci hiss edilmir. Tam əksinə, tərəflərin ağır ittihamları davam eləməkdədir. Xüsusən İran tərəfindən parlamentdə səslənir, dini liderlər tərəfindən Azərbaycana qarşı təhdidlər, hədiyanlar səslənir. Təbii ki, cavablarını alırlar, amma bütün hallarda İran içərisində nələr baş verir? Və bugün biz bu mövzunu hörmətli Əjdər Tağzadə ilə müzakirəyə çıxartmışıq. Əjdər bəy bizə Stokholmdan qoşulub. Əjdər bəy, salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, əziz Aygün xanım, sizi xoş gördük. Xoş gördük. Əjdər bəy, lütfən bizə İran içərisində nələr baş verdiyini danışasınız. Əsas odur. Niyə? Çünki biz prinsipcə həm mühacirət içərisində, Güney Milli Azadlıq Hərəkatı içərisində nələr baş verdiyindən qismən xəbərdarıq. Studiyamızın bir neçə dəyərli qonağı olub, eyni zamanda sizin bəyanatlarınızla tanışıq Güney Azərbaycan hərəkatının lideri olaraq və bugün İran içərisində nələr yaşanır? İran niyə bu qədər hiddətlənib? Sepahın Azərbaycan sərhədlərinə yaxın bir ərazidə təlim keçməsinin səbəbi sizcə nədir? Evet, çok teşekkür ederim hanımın bu önemli bir konuya dokunursunuz. Bu da Azerbaycan Türklerinin, Azerbaycanlıların umumiyyətle her tərəfli demək, mənafiyelerine, milli mənafiyelerine toxunur. Yani İran adlanan yerde olan bir rejim ve bir devleti temsil eden bir hakimiyyət neden böyle agresif duruma düşüb ve özünü böyle korkunur? Da görür. Neden korku bu rejim? Neye göre? Burada ne olur ki? Burada demek ki Azerbaycan 30 ildən sonra öz topraklarında öz demek ki pasport kontrolü koyur, gümrüşünü koyur, kəlkisləri yoxlayır ve burada ne sətini var? Eğer demek ki Tehran rejimi burada qanuni bir iş görürsə, doğrudan da qonşuluq münasibətlərini gözləyirsə və yaxud Azərbaycanın toprak bütövlüyünü, Azərbaycan Cumhuriyyətinin toprak bütövlüyünü ki, dəfələrlə deyiblər, qəbul edirlərsə belə, indi Azərbaycan Cumhuriyyəti dövləti də zamanı gəlib ki, bu bölgədə öz sınırlarını belirlendirir və orada bütün dövlətlər kimi, hətta demək olar ki, əgər bir dənə demək ki, sadəcə bir qarayaxı adam, bir insan gəlib oradan keçsə, ayağını qoysa, Azərbaycan nəcər orada 2 metrli belə toprağı olsa,
burada adam özünü təqdim etməlidir, pasportu olmalıdır, araba ilə keçsə sənədləri olmalıdır, yeri gəlmiş gənəcər olsa viza almalıdır, maşınla keçsə demə torpaq pası verməlidir. Bu dünyanın qanunları da hər yanda belədir. Bəli. Ona görə də bugün Azərbaycan indi görürüz qapanda Araz boyu bir zaman Cəbrailə kimi gəlmişdi. Yəni o zamanda bizlər də deyirdik, yəni sən Tehran rejimi deyərək, həm toprak bütövlüyü deyirsən, həm deyirsən terörizmə qarşı belə savaşırıq filan deyirsən. Amma əməldə başqa iş görürsən, o da nədir? Siz gəlibsiniz demək ki, vaxtıyla Arazın üstündən terörist bir demək qrupuna, işğalçı təzavuzkar bir qrupuna iş birliği yapıb və Arazın üstündən baraj dikirsiniz, bəndi dikirsiniz, körpü səkirsiniz, ondan sonra gəliş gediş edirsiniz və terörsiyaya dəstək verirsiniz. Və ha belə Ermənistan dövlətinin təzavuzkar bir dövlətin kənarında olubsunuz. Özü də bir tərəfdən də deyirsiniz ki, Şiyə aləminin, hələ İslam aləmi bir tərəfə, onun da iddiasında bulunubsunuz. Amma heç vaxt 44 il içində ona nail ola bilməyiniz. Bu tərəfdən də deyirsiniz ki, Şiyə aləminin demək ki, başında biz dururuq, qurbət İslamdan sonra bizim demək ki, Şiyə aləminin başçısı bizim başçısı belə tam, yəni Azərbaycana qarşı bu əməli, yəni əməli başqa bir şeydir. Özəlliklə 44 il içində şardır ki, bu adamlar misal deyirim, mən sizə deyim ki, bunların demək ki, o fars dilində yazıları, pozuları, bunların demək ki, diplomasiya korpusunu və yaxud siyasi rəhbərlərinin, yetkililərinin fars dilində və yaxud Farsça yazılarında, Ərəb qrafikasında, bunlar yazılarında bir sürü yazırlar. Azərbaycana gəldikdə, rəsmi şəkildə, görüşlərdə başqa şey deyirlər tərcüməsi olanda. Əməldə belə deyirlər. Yəni, baxırsan, görürsən ki, bunların demək danışıqları, söhbətləri səlişkilidir. Yəni, bunlar hətta Azərbaycan Cumhuriyyətinin varlığına belə xor baxırlar. Nəyə görə? Yəni, bunlarda bir mövhumat var, bir dənə qafalarını belə doldurublar ki, hansı zamansa Əhmənilər imperiyasıymış, Sasanilər imperiyasıymış, beləymiş və bunlar demək ki, böyük bir İran uğriyası bunların beyninə doldurublar bu son 100 ildə. O birisi tərəfdən də bunların elə rəsmi adamlarına zaman-zaman çıxır ki, bəli, İran adlanan yerin day demə, 2500 illik, 3500 illik tarixi var. Bunun demək ki, 6-700 ili hesaba gəlməz, onda türklər demək ki, İrana aşıb olurlar. Belə bir söhbətlər var. İndi də bunların siyasi ədəbiyyatında mən 100-dən artıq partiklar gətirə bilərəm ki, yəni bunların qafasına belə girmişdi ki, Azərbaycan 90-cı illərdə Azərbaycanda milli hərəkat başlanıb, soveti püskürdəndən sonra bunlar demək ki, o indi adını da çəkəndə, bunların hər birinin adını çəkəndə gərək, nə bilim, 7 dəfə yüzlər rax, adam gərək de hamama yox, dənizdə gedə, qusur edəyə bunların adını çəkəndə, amma o Rəfsənzani dönəmində, baxın görün, Rəfsənzani o zaman Azərbaycanın dövlət başçısının səlahiyyətlərini bir nəfər o zaman demək yerinə yetirərkən, və çağırdılar Tehran'a adamı ki, gəl, Rəfsənzani o zaman deyədər, dırnaq arası prezidentidir. Gəl bizlə danışa bu, Qarabağ məsələsi, Ermənistanla filan. Elə adamı Tehran'a çağırarkən, bu dəfə getdilər orada, erməniyə dəstək verdilər, erməni bildi. Bəli, Yaqub Məmmədov deyirsiniz, Azərbaycanın olaqları parlamentə çağırdı. Bəli, məni diyor, Yaqubla işim yox, ancaq bu Şuşuya girdilər, ondan sonra Lasına girdilər və bu nə cür ara buruzluğudur? Siz demək ki, bir yandan çağırırsınız, o yandan şüşürürsünüz, o yandan Rusla birləşirsiniz və filan və filan. Yəni, bunlar hər zaman bunu ediblər və bunu mən demirəm ki, bunu demək ki, farsa bilənlər, ondan sonra yazı pozunu oxuyanlar bilir, bunların başında duran adam Seyid Əli Xameneyi dəfələrlə yazır, əgər biz, deyir ki, əgər biz Qarabağda Erməniyə dəstək verməsəydik, onda görə Təbrizdə kiminlə, yəni Təbrizdə Azərbaycanlı ilə oranın özünün vətəndaşı olandan onlarla savaşırdıq. Yəni, bunu mən də özümdən çıxartmamışam ki, Quran ayəsi kimi yazılıb qalıb. Ağanın da sözləri yaddan çıxmır ki, ağzından nə bir dənə kəlmə çıxsayın, onu min yerə yazırlar. Asıb baxın, yəni bunlar o zamandan da hər zaman bu erməniyə dəstək veriblər. Və burada bu günləri
Bunlar Azərbaycanın, mən hamısını bir türlü izləyirəm, farsla bilirəm, oxuyuram, bunları da tanıyıram, yüzbəyirizə çoxusunu tanıyıram. Başda Seydəli olmaqla hamımız bir-birimizi tanıyırıq. Ona görə də Azərbaycan 30 ildən sonra çox güclü, demək ki, olar ki, Azərbaycan doğrudan da yumruq kimi. Yəni, millətin özü, Azərbaycan ordusu, bunun iqtidarı, müxalifəti, hakimiyyəti, küllü Azərbaycan əla qalxdı və bir dəfəlik demək olar ki, Azərbaycan prezidenti demişkən, Birləşmiş Millətlər Təşkilatını qarar qəbul edici qərarları yerinə yetirə bilməmişdi. Azərbaycan 30 il içində Azərbaycan bunu yerinə yetirir, topraqlarının böyük faizindən işğalçıları və ya o terrorçuları çıxartdı. Bəli. O məsələ ilə bağlı Tehran rejimi böyük qorxuya düşür. Bunu mən demirəm. Vaxtı ilə nə bilim ki, Xarici İşlər Naziri olmuş, Zərifdən tutmuş, onların təhlükəsi şurasından ay həyacana düşdülər, yazdırdılar, danışırdılar. Vay sərhədlər aradan girdi, Azərbaycan içinə gəldi, bu sərhədlər pozulur bizim Qafqazlarda mənafimiz. Sən nə mənafiyyəm Qafqazlarda? Demək ki, dövlət gəlib bir dövlət öz topraqlarına sahib çıxır. Özü də soruşmaq olar xanımefendi. Misal soruşaq da yaxşı. Biz bu Qarabağdakı bu teröristlərlə savaşırıq. İndi buna gizli, aşkar, təsəvvürə dövlətlərlə bəlli. Ayət bir dəfə olmuş olsun ki, bu Tehran rejimi bu qondarma İrəvan dövlətindən soruşub mu ki, sənin ordun Azərbaycan topraqlarında nə iş görürdü? Nəyə gir bura? Yəni, bu sonuncu 44 gününüz vətən savaşında o zaman erməni ilə haykü salırdı. Ay, mənim demək ki, Azərbaycan bir dənə raket gəlib düşüb yələ, gəlib gəlməyə, düşüb Ermənistan toprağına. Dedim, bir, siz burada demək ki, özünüz demişkən 40 min, 50 min, bura ordu göndəririz Azərbaycan topraqlarının içinə, amma özünə bir şey olsa, qaçıb sığırırız, ay Rusiya gəl, ay nə bilim MDB-də olan ölkələr gəlin Azərbaycan mənim topraqlarıma, bə bizim toprağ deyil. Aya Tehran rejimi bir dəfə çıxdı, dedi ki, misal üçün sabah, bu Taliban dirsələndən sonra ki, dirsəlir, özə dirsəlir, bu Tehran rejimi də ki, ondan qorxudadır, gələ demək ki, İran adlanan yerdə, demək bir 4000, 5000, 50000 ora demək Talibanın yeri də ora, onda nə eləyərsən sən? Onda demək ki, hamı da dünyada çıxıb deyər ki, bəsən Ermənistanı Azərbaycan topraqlarına girəndə görmədür, indi niyə dünya görsün? Yəni, Tehran rejiminin burada başqa bir oyunları var. Qorxuya düşüb ki, Azərbaycan burada öz sərhədlərini bərpa edir. Azərbaycan təhsil görüs qabanda deyir ki, Azərbaycan, demək ki, savaşdan sonra 30 illik bu murdarlığı yığışdırandan sonra indi Laçın dəhlizində də, istər Xankəndi ətrafında da, özündə də bu qayda qararı bərpa edəcək. Bu qəlubu qəbul olunmuş bir duavilədir, bir sazışdır. Ona görə də bu günləri buranın qorxusu nədir? Yəni, görünə varırlar. Bir, gəlirlər demək ki, o birinci nöqtədə, araz üstündən belə, bizim Azərbaycan Cumhuriyyətinin sərhədini pozub, girir bunun maşını. Sonra deyik, biz Ermənistan toprağına, yaxdır getirir, sonra nə qayırırsan? Sonra bir də təzədən gedir, Laçından girir Azərbaycan topraqlarına, gedir Azərbaycan yenə sərhədini ikinci dəfə olaraq pozur, sonra gedir, girir Xankəndinə gedir, oradan gedir, baş alıb gedir Xocavənd, Əzəl bəy, icazə verin, burada sizə bir sual verin. Baxın, siz də yəqin ki, izləmişsiniz, bir neçə beynəlxalq telekanala müsahibələr verilir, eyni zamanda BBC-nin reportajına baxdıq, Azadlıq Radiosunun reportajına baxdıq. Bu insanların ittifaqın üzvü olmaq ehtimalı nə qədərdir? Yəni, sizin onların danışığından, danışıq tərzindən, verdikləri ifadələrdən gəldiyiniz qənaət nədən ibarət? Necə oldu bu, İranda bir dənə də fars sürücü olmadı, elə hamısı türklər oldu? Yəni, bu özü bir normalı sualdır. Bilirsiniz, o bu sahibələri intervyu hazırlanlar kimdir? Birinci növbədə onu gətirib, məcburdual aləmə çıxardan, bu internet aləminə filan, televizyonlara çıxardan ermənilərdir. Yəni, bu erməni, bir ölçüyə bundan qabaqdır ki, adı nədir bu, Paşinyan çıxdı, yüzlənir adam. Çıxdı, dedi ki, bəli, Azərbaycanın kitablarında filan, bunun o tayda bunlar 30 milyon, bu tay belə filan, bilirsən, bunların demək ki, söhbətləri aydındır, bəllidir, elə siz yəni söhbətin üstünə gəldiniz. Tehran rejiminin qarnısının dərdi nədir ki, bura dura ki, ermənini dəstəkləyə? Aya, doğrudan da Tehran rejimi Ermənistan dövlətinə ehtiyacı varmı? Qazına, neftinə, ticarətinə, biznesinə və s. və s. Təhsilə burada məsələ budur ki, bu Tehran rejimi
Azərbaycan Cumhuriyeti Devletinin güclənməsindən qorxun. Azərbaycanın o tay bu tayli, yəni siz bilirsiniz ki, özellikle 44 günlük savaşta Azərbaycanın güneyində olan insanımız, milletimiz, sadralısı, sadrasızı, asıq başına durup devleti ve Azərbaycan ordusunu dəstəklədi. Ve bunu da Tehran rejimi gördü. Bu mən demirəm, bu demək olar ki, Təbriz'in küsələrində, Tehran'ın küsələrində, Azərbaycanın Tehran'daki səfirliyinin karşısında, Təbrizdə konsulluğun karşısında hələ də bugünkü mən sizinlə danışıram. Ama bugün sizinlə danışıram ki, hələ də məhkəmələr davam edir. Yəni hesab edin ki, Ərdəbilin Zirar bağında Azərbaycan Cumhuriyyətini dəstəkləməyə sıxan xanımlar və bəylərimiz hələ bak bugün sizinlə danışıram, bugün də məhkəmələr davam edir. Yəni zindanlarda, işkəncəgahlarda insanlar var. Tehran rejimi bunu görür. Və bütün yazılarda, istər ki orada aynə bilin BBC, aynə hansı Voice of America, ay İran International ya filan. Nə qədər xadiyat demək ki o Fərda kanalı, nə qədər müsəl söhbətlər aparırlar. Oradakı jurnalistlər kimdir? Siz bəlkə tanımırsınız. Amma biz bunların 99%-ını tanıyırıq. Bunlar dünənə kimin oturub deyir. Doğrudan deyirəm. Dünənə kimin oturub Tehranda rejimin üzdən irad, dırnaq alası, jurnalisti ilə nəyi olan, bu gün bunları ötürür qəşək, özü bilə-bilə. Ötürür, oturdur BBC-də. Ötürür, otur İran International televizyonda. Hamısı da bəllidir, hansı ağanın, hansı ağa balazadədir, filan filan. Hamısı bəllidir və bu günlərdə bilirsiniz da, bilirsiniz ki, hətta həmin o BBC-də oturan o jurnalist durur demək ki, o telefonda qoyur adamın, o pənzikir dərəsindəki adamın telefonun nümrəsi. Bunlar da gidib oradan taliban vurur. Yəni məsələ buradadır ki, bu gün bunlar bəllidirlər və durumları bəllidir. Yəni o jurnalist deyilənləri baxırsan ki, İran adlanan yerdə o. Burada bir Huriya var. Yəni bütün o intervyülərə baxanda sizə horuzun quyruğu göründü. Məsələ buradadır ki, o intervyüləri ki, bunlar ermənilər də özəlliklə anteniya sıxardırlar. Orada danışdırır şofir sığazdır. Şofir sığaz da durub indi, hətta əgər buna o yükü verirlərsə apar. Aya bunu başa salırlar ki, sən gedirsən, Azərbaycan toprağını pozursan, ha. Bir de Azərbaycanın iki dəfə toprağını pozursan. Azərbaycanda o qədər zəhmət çəkən işçi var, Təbrizli olsun, Ərdəbilli olsun, ondan sonra Miyanalı ya Zənganlı ya Həmədanlı ya Savadan ya Qəzvinlər. Elə şofirdir, üç biraz daha bu da çörəyinə görə. Bu günləri İran adlanan yerdə bu rejim insanları çörəyə möhtaz edib, insanları işə möhtaz edib, insanları əlaza, dərmana möhtaz edib. Koronadan qırdırır bu insanları. Ona görə də insanlar çölə dalı izab demək əyaxyalın hər yana qasar. İndi gətirib bir nəfər də ittilat adamı ora göndərməklə demək ki, demək olmaz ki, Azərbaycanda şofir dərin və ya o güneydəkini xey, o adam güneyi təmsil eləmir. Bir şofir yan, demir, demək şofirləri mən zəhmət çəkən insanlardır. Amma durub ora demək bir məmur cihazı göndərməyə nə var ki, durasan reklam eləyəsən ki, baxın görün, bak güneylilər də quzeyə xiyanət elədi. Belə istəyirsən, onda bir gün asır qoy. Azərbaycan Cumhuriyyətinə olan sayğını və demək ki, dəyəri necə verirlər Təbrizdə, Ərdəbildə, bir sayğı keçir, referandum keçir, onda baxaq da. Yoxsa bir yəni şoförü göndərirsən, sənsən, sənin böyücündür, yəni o şoförün günahı yoxdur. Onu orada ötürən rejimdir, sərhəddini asıb, arazı o tayından asıb sərhəddi, bunları göndərir. Özü də bu şofir gəzməyə gəlməyib ki, onsuz da gündə İravanın demək ki, küçələrində doludur Farsıqazdan, aynə bilmin içində Azərbaycanın dolu zaman uşaqlar gəlir oynamağa, içməyə, nədir, hətta soğu gəlir orada, nə deyirsiniz, bu aşırı vırmağa, nə deyirsiniz, bu COVID-ə qarşı dərman ilasın. Vaxtdan vırmağa. Ona görə də burada bu günləri, belə bir şeyləri bayraq etmək istəyirlər ki, öz əməlləri gizlədir. Yaxşı, bu şofiri göndərdin deyə, tutalım ki, bu şofir, bəli, indi Azərbaycanın güneyindən. Və bu sənin dəmidən şahın, topun, tanışın, nə bilim, uçaqsız, nə deyirsiniz, bu savaş uçaqları, bunlar nəyə gətiribsən sən? Və demək ki, dünənləri sənin o yüzdən ira, baş qərargahın rəisi durub sır deyir ki, Bakıya nə bilə 400 dənə, 4000 dənə füze atarıq, atlay birini, at. Bak şöhrətdə, elə bu cür xox gəlirsiniz, atlayacaq, doğrudan deyir, biri nədə arazın o tayına yox, onu belə yalaqsanız son üzərindən at. Ona görə nə olar, xox gəlirlər, niyə ki siz əvvəldə də buyurdunuz, yəni bu günləri istəyirlər ki, xox gəlməklə özlərinin demək ki, o daxili çətinliklərini,
Heç yandan şey demək bəyənilmirlər, hər yanda sıxındadılar və bu günləri Taliban da qulaqlarının böyründə bilibdir. Daxildəki çəkişmələr həddindən artıqdır, rejim daxili və insanlar hay salmışdırlar ki, hətta prezident seçkiləri gedir, bir dənə cinayətkar adamı ki, qorxusundan, baxın Tacikistana gedir, buranın demək yüzləri rapdırnaq arası prezident. Amma durub demək ki, New York'a gedə bilmir. Nəyə görə? Ona görə ki, onun əlan tayının onunla işbirliyi yapıb neçə min adamı öldürən adam indi İsveçdə məhkəməsi hər gün gedir. Bunun da adı, bu rəisinin də adı onunla sinsinə gedir. Dörd nəfərdən biri bu idi. Dünyada da demək ki, bu günləri Bidenə də müraciət olunur ki, Amerikada bu adamı terörist kimi yaxalamaq lazımdır. Bir qorxun yoxdursa gedirdi New York'a. Heç birinizdə də oradan çıxa bilmirsiniz. Hər yana çıxsa tutacaqlar. Yəni İran faktiki olaraq özü özünü bu siyasəti ilə blokadaya alıb. Əfəndim, yəni baxın ki, İraq dövlətinin siyasəti gün keçdikcə bunlara qarşı açıqlaş. Özləri deyirlər ki, Rusiya Suriyədə bizi aldatdı. Onunla Yəməndə demək ki, o siyasət getmir. Yəni bir duruma düşüblər ki, təzə gözləyirlər. Hansı zamansa Biden rəhmə gələcək, ay demək ki, bunlarla bir danışığa gedəcək. Elə bu günlər günəlində Amerika Kongresində demək ki, bəzi maddələr qəbul olundu ki, bunlara dair Barack Obama dönəmi kimi dair bunlara nağd pul vermir. Heç kəs nağd yoxdur bunlara pul verir. Bunlar pul darısa hər yana gedirlər. Hətta şeytanın da qulluğuna gedərlər. Amma gəlib bu günləri Azərbaycan Cumhuriyyəti dövlətinə, Azərbaycanda bizim millətimizə qarşı, Azərbaycan Türkünə qarşı bu oyunları oynamaq, bizim ordumuza qarşı belə oyunları oynamaq, yəni demək, bu füzədən də, məni füzədən niyə danışırsınız? Bülənləri sırağa gün, Zərifin ki, sizin demək ki, o xarici siyasətin demək ki, önləri, Zərifin kitabları sıxıb ki, deyim, mən o zaman götürür, zəng atır, nə deyirsiniz bu, Sipahın İnqilab Qvardiyasının başçısının birisinə ki, biz Amerikalılarla danışırıq, Amerikalılar yenə sanksiya qoymağa başlayıblar. Siz deyiniz olmasa bir işdən o füzədən göyə fırlatırlar. Adam deyir ki, oho, olsun işdi, o bir hazırlıq, bizim texnika, filan filan. Yəni sən hətta bir dənə füzəni fırlatmağa, demək ki, texnikası yox, ondan nə oyunlardan çıxarsınız. Onlar uzaqda Amerikaya, Avropaya yalandan xub gəlirlər. Amma bu günləri Tehranın xanım küçələrində, Tehranda demək ki, kənarında bunun aparıcı adamların İsrail gəlir, əlini qolunu sallayır, öldürür, çıxır, gedir. Yəni, İran özünün daxili təhlükəsizliyi bu qədər necə deyərlər, təhlükəli bir zərbə altındadır. Mən demirəm ki, Xamenei vaxtıyla deydi ki, bu Rəfsənzanı var ya, bu mənim dostumdur, amma Əhməd İnəcada inanıram, indi də Təhlükəsizlik Şurasında da oturur. Amma həmin Əhməd İnəcada çıxıb deyir ki, bütün təhlükəsizlik orqanlarının sıralarında Musadın, İsrailin məmurları oturublar, özü deyil. Yəni bu adam ki, günləri dövlətin demək zirvəsində oturanlardan biri. Yəni məsələ buradadır ki, bu günləri amma Azərbaycanda gəlib bu işləri Azərbaycana qarşı görmək ən azı bu Azərbaycan bir xeyirli olur. O da nədir? Demək ki, deyək bu üzdən ilə çox bağışlı onu belə söyləyəm. Yəni bu özlərinin bir sözü var. Ədu şəbət səbəbi xeyir əgər xoda xahət. Yəni deyək ki, Tanrı istəsə düşmanın özü də xeyrə səbəb olur. Yəni bunlar bu əməlləri ilə səbəb oldu ki, yəni Azərbaycanın qüzeyində bu İranofillər, Farsofillər, aşırı şiyətlik eləyənlər, başqa dövlətə casusluq edib onun demək daşını sinəsinə vuranlar, onların 5-ci şey, gördə Azərbaycanın qüzeyində təhsil Rusun 5-ci qalonu deyirəm, bu qalonlar çox çoxdur. Bəli. Bu demək ki, Fars rejimində var. Ən böyüklərindən biri İranın qalonudur. Bəli, indi bunların üzü asılır, o tərəfdən necə ki, Rusunki asıldı, bədnam oldular. Bu tərəfəndə Tehranınki, Farsınki, ondan sonra bunları dəstəkləyənlərin mahiyyəti bu gün asılır. Bu gün asılır ki, bəli, bunlar nədir, gəlin, götürün, görün. Ona görə də bunlar səbəb olurlar ki, özlərinin mahiyyəti asılır. Amma Azərbaycana qarşı təhlükə yoxdur və bir məsələ də var. Bəli, və hansısa, yəni bu otla ki, oynayırlar, bunların bir dənə çox haramzadə əməlləri var. O Səddamı necə tora saldılar? Səddamın əli ilə. Birinci İran adlanan yerdə olan Ələhvazi, Ərəbistan deyilən, Xuzistan özləri deyənlər. Oranı məhv elətdirdilər. Şiyey nə olardı hamısı? O taydakılar da Bəsrə tərəfindəkilər də şiyeydilər İraq tərəfində. Səddamın əli ilə, öz əlləri ilə o tay bu tay 8 illik Xomeyni Səddam savaşında məhv elətdirdilər. Hələ də o demək ki, o bölgələr ölkələr əyaq üstündə nə İraq tərəfində,
ne İran adlanan yer tərəfində ayaq üstə duramır. Hər ikisi də ölən də, öldürülən də, xaraba qalan da Ərəbistandır o tay bu tay və demək ki, Xuzistandır, Əl-Ahvazdır filandır. Yəni bunlar da, bunlar da. Yadınızda olsa 44 günlük vətən müharibəsində orada indi ermənilər ki, bir dənə füzə bıraxırdılar bilə-bilə. Ya bir dənə kompare gedib düşürdü ara orada çörlüklərə. Bunlar da haykı qaldırırdılar ki, yox Azərbaycan tərəfiyyatı o zaman da gətmişdilər bu İnqilab Qvardiyasından. Sifahi paslarından sərhəd boyu yerləşdirmişdilər. Ki bir haykı salırdılar, görün Biləsuvarın, görün Parsabadın, görün Cinay Aslanduzun şəhərlərə bomba düşdü Azərbaycan adı. Hamısı da yalan, alaq. Halbuki özləri işğal dönəmində Azərbaycan ərazilərindən istifadə edirlər. Və niyə? Yəni, istəyirlər, göstərələr ki, baxın görün, ey Cüneydilər, ey Təbriz deyərdəbirlər, görür ki, Azərbaycan Cumhuriyyəti, dövləti, ordusu, millət sizi heç alır, heç belə də deyirli. Azərbaycan ordusu, Azərbaycan Cumhuriyyəti, dövləti, hətta bu bahanəni Ermənistan üzrən rahat dövlətin əlindən verməməkdən ötəri çalışırdı orada, hətta haqlıydı. Haqlıydı. Misal üçün, məmlük olsa deməm, vur bu İrəvanı, vur dağıt bura. Amma Azərbaycan dövləti təmkinlə, demək çalışırdı bir dənə də küllü oraya əllər düşməsin oraya, ta bu Rusun da əli asılmasın. Necə ermənilər getmişdirlər, ay şu yaradırdılar o MDB-də nədir də? Ki, gəlin aman deyə, ay Qazaxıstan, ay Özbəkistan, ay Qırğızıstan, gəlin. Kollektiv təhlükəsizlik müqaviləsi deyilən bir təşkilatlar da. Ki, onlar da deyilər ki, qaç çıx gedi sənin demək ki, əlbəttə olanda biri çıx demədi, sən orada nə ölürsən ki, Azərbaycan toprağında. Yəni, bunu bir, dünya da bunu bilirdi. Amma məsələ burada ki, Azərbaycan dövləti çox ehtiyatla və bir də bir məsələ. Bu günləri, bunlar bunu qanmırlar ki, bəlkə də düşünürlər, ondan qorxudadır. Yəni, güney-quzey arasında o bağlantılar, o dərin bağlantılar o qədər dərindir ki, və dünya da gəlib bir yerə yetişib ki, bu günləri Azərbaycanın güneyində hansı terrorçu qurub, hansı nə bilmə demək ki, gizli qurubsa söhbəti deyil. Bir millət istəyir ki, irtiza və şavunizmin əlindən diktatora və despot vurmuş bir rejimin əlindən canını qutaraq. Əzər bəy, bu həm də güney üçün bir fürsətdir mi? Yəni, bugün yaşananlar, İranın Azərbaycana münasibəti. Əziz seyirciler, xeyli insan bizi izləyir. Lütfən, hər birinizdən tək tək xahiş edirəm, verilişi bəyənin. Məsələ budur ki, yəni bəyan söylədim mən, Azərbaycanın quzeyində irtizası, ondan sonra Tehran rejiminə qurluq edənlər, bax alın gəldi, indi silin bu ləkəni. Silin bu ləkəni ki, görək ki, o adamlar ki, gəliblər araz kənarında belə sursat dökümlər, bu nəyidir? Alın da cavab verin, da indi buna dururdu siləzini yırtırdınız ki, ay belədir, ay Azərbaycan dövlət başçısına, dövlətinə qarşı o taybıta yazırdınız, doldururdunuz. Alında görə buna zavar verir, görə ki, bu, burada nə qayrır? Azərbaycanın göbəyində. Onda həm siz Azərbaycanın o tayındaşına, güneyindəşinə qarşısınız, həm də demək ki, bu tayında demək ki, Azərbaycan Cumhuriyyət Dövlətinə qarşısınız. İndi buna zavar verir. Vardır, soxdular, xanım, niyə gizlədək? Azərbaycanın quzeyində, Cumhuriyyətimizdə adamlar vardır ki, 5 manatdan ötəri gedib orada demək ki, casusluq edirlər, adam da bu, həm demək siyasətçilərin içində, həm demək üzdən iraq bəzi millət vəkillərin içində, həm demək dövlətin sıralarında bəzi adamlar, həm müxalifətin içində bu günləri Azərbaycanın demək ki, istər müxalifəti, istər millət vəkilləri, istər jurnalistikası, istər siyasətçiləri, din adamları, niyə ayaqda dəyirsiniz, niyə, nəyə gözləyirsiniz? Necə ki, Əzər bəy, Kreml burada insanların düşüncəsini elə dağıdıb bir qisim insanların düşüncəsini, yəni Moskvasız Azərbaycanı təsəvvür eləmirdilər. İndi eyni proses güneydə baş verir. Yəni, Tehranın bir göstərişi, buyruğu olmasa, bunlar nə danışırlar, nə müqavimət göstərirlər, nə səslərini çıxardırlar. Mən sizə bir söyləyim, çıxırlar Azərbaycan Cumhuriyyətində, Azərbaycanın quzeyində, dövlətdə, bəzi adamlar çıxırlar, bir yeki işə danışırlar. Hə, bilirsiniz nə vardı, bu İran adlanan yerdə olan dövlət çox böyük dövlətdir. Hə, nəyin böyük dövlətidir? Bunu təmsil edənə baxda, hansı dövlətdir ki, bu demək, yüzün içində iki dənə, üç dənə, bir buraxın, bir dəvə bir inqilabda gələcək, hamı bir-birini yiyəcək. Belə danışırlar, elə bil ki, bunlar gecə gündüz oturublar, o Şahnamə deyilən o kitabı Firdosunun tələbələridirlər, öyrənicidirlər. Hamıda da görürsən, canan millətvəkili görünədir, İran dövləti böyüdür. Bir ölkənin ki, insanı Ermənistana vaksin dalıcan gedirsə, o ölkənin halı ortadadır. Ay xanım, mən dəfələrlə söyləmişəm, bir nəfəri gətirəsən Azərbaycan Cumhuriyyətində, bildiyimə görə deyirəm, gördüyümə görə deyirəm.
Yarın əgər gətirəsən bir Azərbaycan Cumhuriyyətində, Bakıda, Azadlıq Meydanında, deyəsən, ey cəmaət, baxın, bu adam ən pis işləri görüb bir nəfərdə, bir nəfər vətəndaş. İndi buna şallah vuracaq, indi bunun əlin kəsəcəyik, indi bunu kranla asacaq. Gör Bakıda nə olar, nə qiyamət düşər. Cəmaat durub, hamı tükürəri deyərək, adam öldürüb, apar ver zindana məhkəməsini elə, filan elə. Həmin adamı onu deyəni dərxanaya apararlar o dəyilər. Dərxanı, indi baxın, İran adlanan yerdə əgər bunun prezidenti bu günləri gətirdikləri adam ki, fəxr edir ki, mən vaxtilə, min özü deyir, deyir, mən öldürdüküm o astırdığım adamları, astığım adamlara görə məni təltif eləməlidirlər. Mən insan hüquqları tərəfindən, dövlət orqanları tərəfindən təltif olunmalı. Adam 1700 nəfərin əlin kəsiribdir. Deyirim bunu, utanmada deyil. Yəni, əgər doğrudan dövlət budursa, təmsilçisi budursa, vay bu dünyanın halına, onda gələk demək ki, dünyanın bir, ən azı bir 70% dövlətlərini, millətlərini atasal tarzına siləsə. Yəni, bu günləri baxın, görün ki, bu ölkədə nə gedir? Bir iddədə gəlir orada, oraya demək ki, Azərbaycan Cumhuriyyəti dövlətində bəzi adamlar var idi, özlərini soxmuşdurlar demək ki, Azərbaycanda rəsmi yerlərə və başlayırdılar ki, bu Tehran rejiminə qarşı, amandı Tehran rejimindən heç sadə Azərbaycan Cumhuriyyətində danışılmazdır. Mediyada filan yerdə. Sonra da bəlli oldu ki, adam orayla avtofalıç verin dişindəymiş. Bəlli oldu ki, orayla nə qədər qaçaq şeylərlə məşğulmuş. Yəni, bu günləri mən deyirəm ki, yəni sağ indi Azərbaycan Cumhuriyyətində mən bugün baxırdım. Azərbaycan Cumhuriyyətində elə bu günlərdə yarım tona yaxın fabrika tutublar. Heç bir dəfədə, Əjdər bəy, sözünüzün qüvvəti, bu illərdə bir dəfədə İran bir nəfər də öz arəsində həbs eləməyib. Halbuki, son bəlkə 10 ildə bəlkə yüzlərlə İran qaçaqmalçısı Azərbaycan tərəfindən həbs olunur. Buradan tutulublar, oradan da buraxılıblar. Yəni, İran ərazisində. Məsələn, mən bunu sizdən soruyum. Eyni həftədə, keçən həftə içində xanım, İran adlanan yerdə gedən balaca cəmidə, Bombayda, Hindistanda, 3 ton tutublar, İran adlanan yerdən gələn heroin 3 ton, 3 milyar dolar pulu yedir. Yəni, Azərbaycana göndərir, İraqa göndərir. Ondan sonra demək, bu günləri Talibanın bəzi şeyləri bunların xoşuna gəlir. Bir də soruşurlar ki, nədən xoşuna gəlir? Onlar sizi rafizi bilirlər, özlərinizi demək ki, nə deyirsiniz, qanınızı tökülməli deyirlər, filan deyirlər. Niyə xoşuna gəlir? Ona görə ki, sabahları bu Taliban bu narkotikanın qalxısını açıq qoyacaq, bunların əli ilə Avropanı dolduracaq, Çinəcəki doldurur və Azərbaycanı. Amma, bir məsələ var, bunlar bir dənə ona zatlaşırlar. Yaxsı, bu yarım ton narkotika gələndə, onu soruşmalıdır ki, Azərbaycan Cumhuriyyət tərəfində kimin əlinə keçir, o adamı yaxalamaq lazımdır. Siz bunu kimin əlinə keçir? Və bu sərhədlər kontrola keçdiyizə, bunların imkanı demək azalır. Yadınızda olsa keçən aylar içində bəlli oldu ki, hətta bunlar Xankəndi üzərindən, Xankəndidə belə bunu döndərirlər Şuşiyə, Papiya, nəyə, oradan yayırlar, oradan da doldururlar, ora-bura. Və məsələ buradadır ki, bunların demək ki, əlaltılanı da indi Azərbaycanda yavaş-yavaş üzə çıxırlar, amma bu günlərdə bu hadisələrlə bağlı hamısı sistem deşiqinə giriblər. Düz indi Azərbaycanda yaxsı təkliflər də irəli çıxır ki, gəlin, bu İran adlanan yerə gedən, özlənirə gəlirlər zaman qızlıqazları, abilimə demək ki, gənc uşaqları ağladıb aparırlar, axı bunların başına bilirsiniz nələr gətiriblər bunlar. Bunların hələ də bu 30 il içində indi bəzisinin dili yazılır. Ona demək ki, bunu açıqlamaq lazımdır, bunları çıxartmaq lazımdır və qadağan etmək lazımdır. Biz siyasətdən danışırıq, bax bu məsələlərin çoxu qalıb qapalı. Çünki bunlar qapalı camiyələrdə danışır, bunları danışmaq lazımdır. Ümumiyyətlə, İranla məsələlərin əslində bu müstəviyə gəlməyi çox əli oldu sizin o dediyiniz misal üzərindən. Çünki biz nəhayətdə İranın bu riyakar siyasətinə Azərbaycan devləti cəmiyyəti olaraq adekvat reaksiya verməli idik. Yəni, İrana dost deməklə İran dost olmayacaqdı. İrana göstərmək lazım idi ki, sən mənim düşmənimin dostusan. Sən mənim ölkəmi dağıtmaq istəyirsən, sən mənim ölkəmi cəmiyyətimi dağıtmaq istəyirsən. Narkotik çox böyük bir bəladır. Əjdər bəy, özdə yazıda gəlir ki, o Gürcüstan üzərində də bir dəfə 3 ton Azərbaycanda narkotik tutulmuşdu. Sonra onun məsələsi heç açılmadı da. Yəni, sizdən mən bir şey soracağım, xanım. Bu Tehran rejimi deyir ki, Musadına savaşıram. Bəlbək göründü bu da. Amerika ilə savaşıram, nəm intelijen servis ilə, imaşes ilə, CIA ilə, nəm belə-belə, nəm KGB ilə filan. Deyirsən ki, yox, savaşırsan. Və sən nəzir olur ki, sənin sınırlarına, siz buyurduğunuz kimi tonlarına,
Nahotika kesirdirsiniz, Qarapul kesirdirsiniz, dolar kesirdirsiniz. Yəni bu gün Azərbaycan Cumhuriyyətində ki, bu son günlərdə sığır bəzi adamlar yavaş-yavaş, yəni zümzümə deyələr. Sığır deyir ki, bu İrana gedər, aparılan gənclərin qarşısını alır. Gedirlər buradan həm din elmi örgəşələr yaran, balavra hamısı onların bədbaxt bir azalır. Yəni sizə mən soruşuram, İran adlanan yerin özündən. Milyonlarca adam qasır, gündə minlərcə adam qasır, tip batısı, həkim, öyrənci, hamı qasa qaşladır, quraqsalar, hamı qasır. İndi İran adlanan yerə Azərbaycandan, bir dənə gəlib Azərbaycandan adam uğurlayıb aparırlar, səkillər anladıb aparırlar, gəlin bizdə dərs oxunmalı Lazıqazların yanında, onların başına nə gəlir? Bir də Çin Komünist Partiyası bura, Wuhan'dan. Bilirsiniz ha, o Wuhan'dan Covid-19'u birinci İran adlanan yere, Qum şəhərinə gətirdilər. Oradan gətirilən tələbələr Komünist Partiyası bir iddəni Uyğur Kürdlərinin axırına sığmaq üçün yollayırdı. Bunlar gəlsinlər İran adlanan yerdə İslam dərsi öyrənsinlər və qayıtsınlar orada gedib casusluq eləsin. Eyni Sovet dövləti kimi. KGB-nin və deməli... Gör necə bir riyakar plandır, bəli. Bəli, indi durub Azərbaycandan gənc uşaqları alladılar, maddi ehtiyacları ya belə kəlləsini yiyərək götürüb aparırlar və bu günləri xanım təhsə bu İran adlanan yerə aparılan uşaqları yadın qabağını qarşısını almaq yox. Buraların tamamilə Azərbaycan bankalarında mənim xəbərim var ki, milyardlarla pulu Azərbaycana gətirirlər Azərbaycan bankalarına. Və sonradan da əlan ki, bu sərhədlərdə bu COVID-ə görə Azərbaycan bir qadağalar qoyubdur və bu vizalar çətinləşib, bunlar zingilmaya düşdü. Azərbaycanın küçə bazarı Bakıda doldurmuşlar ittilatın bu cür demək işlərlə məşğulan pul basasısı, qara pul yuvanlar filanlar. Ona görə buranın hamısını bilirlər. Bir dəfə xanım Azərbaycanla Naxçıvanla bir dənə demək ki, təsadüf ya nəzir olaraq. Bir dənə bizim bu sürücü uşaqların biri keçib-keçməmiş, onu mən bilmirəm. Amma Tehran rejimi o zaman hay-küy salmışdı, ay nətənz, həmin nətənz ki, keçən ay ərzində İsrail gəldi, hamısı orada sandrifrujları vurdu, yandırdı, hər dəfə eləyib. Ona bir dənə deyib, uşaq gəlib, bunu indi Azərbaycanı qəsd edirdilər. Amma hamısı belə yerdi, biz bilirik bu hardan uçublar, adım səsbir. Sonradan adam diqqət elədi ki, nədən bunlar Azərbaycan qorxurlar deyələr. Ona görə ki, bunlar Azərbaycanı, bunlar Azərbaycan cümhuriyyətlərini, özlərini xəlvət həyətlərinə çeviriblər. Buradan qasasçılıq eləyək, buradan naxod qasasçılıq, naxodika qasasçılıq eləyək, buradan casusları ora-bura göndərək. Yəni buranı Azərbaycan dövlətdə yaxşı eləyir ki, indi sərhədlərini qorumaq zorundadır, təhlükəli demək qonşudan. Amma bura gəldi ki, Azərbaycanın güneyini, bunlar başlayacaqlar, ay Azərbaycanın quzeyində sizi demək istəmirlər filan, xeyr elədir, sən gördü bu dəmir dümürü yığışdırsın ki, sənin başına o gələr ki, doğrudan deyirəm hanım, dünyanın gedişatı başqa bir şeydir. Burada Azərbaycanda kimsə sıxmayıb birdən-birə deyir ki, xeyr, böyük bir gəlişmə var. Bir Türk dünyası gəlişmə var. Bu Türkiyə Cumhuriyyəti dövləti, Azərbaycan Cumhuriyyəti dövləti külli Türk dünyasını da etkiləyir. Türk dövlətlərini etkiləyir. Hamı özünə gəlir. Və bu bölgədə də, Qafqazlarda da Tehran rejimi hələ bu iddiadadır ki, farsların da daxil qarış başlarına beyninə dolub ki, Qafqazların ağası bizdir. Xeyr, siz Qafqazların ağası deyilsiniz. Qafqazların ağası bəllidir kimdir, yiyəsi də bəllidir kimdir, tarixən də kimdir. Burada Azərbaycan da, Ruslar da bu günləri görür ki, öndə özləri yazdılar, Fars mediası Azərbaycan demək ki, Laçın dəhlizində, Qırmızı Çöldən oyuna gətiribdir, sərhəddə yoxlanır və Rusları da orada yoxlayır. Yoxlayacaq da bunu Azərbaycan gətirib orada sərhəddə. Öz ərazimizdə, Rusiya bizi öz ərazisində yoxlamır mı? İran yoxdur, öz ərazisində başqa qüvvələri yoxlamaz mı? Xanım, külli Azərbaycan, siz Azərbaycan Cumhuriyyətində yaşayırsınız. Bizdə zaman-zaman orada oluruq. Amma külli Azərbaycan istəyirdi ki, Qarabağ məsələsi həll olsun. Yeri gəldi, geç, tez dövlət də buna ləbbeydir. Dövlət millətin istəyini izab elədi. Azərbaycan ordusu başladı, işə düşdü, Azərbaycan dövləti millətin istəyini yerinə yetirdi. Bu millət bu istəyini yerinə yetirərkən bu dövlət, Türkiyə Cumhuriyyəti dövləti də o əndən dedi, bəli, biz də varıq bu zatı, bu əhanəti silmək lazımdır.
Bu günlərdə Azərbaycan dövləti öz sərhədlərini möhkəmləndirəcək və bu cür çin keçdiyizə daydırıb demək ki, oradan sən indi gəlib 30 ildə casusları yeridibsən ora, kiminədən birinə ət alıb veribsən, birinə şirini veribsən, birinə hurma veribsən, birinə demək ki, anladım aparırsan məşəd ziyarətinə, nəm filan, anladırsan onu bunu. Bunların da ömrünün sonu gəlibdir, yəni bunların mahiyyəti asılır və görülür Azərbaycanda da, ictimaiyyət də bunu görür. Məsələ buradadır ki, Azərbaycan Cumhuriyyətində necə ki 44 günü vətən müharibəsində göründü. Siz mənə deyin görüm, neçə nəfər Azərbaycan Cumhuriyyətinin bu sonuncu savaşda ordusundan insan qoydu başlayır. Heç kəs, könüllülər qat-qat artıq qoşuldular Azərbaycan Cumhuriyyətinin ordusuna. Və hər evdən 5-4 uşaq, iri getdi, şəhid oldu, birisi də getdi, Kürəkəni də getdi, Yezləsi də getdi, qonşu da getdi. Bu millət birlər, yəni Azərbaycan Cumhuriyyətində bu millətin vətənsevərliyində söz yox. Bu gün Azərbaycanın Bakıdan tutmuş bütün başqa bizim Gəncədə və başqa yerlərdə yollar asırıq, demək ki, uçaqlar gündə gedir. Terror rejimi, bu Azərbaycan pasportu ilə bu insanlar hər yana azad usur. Aya sən tutup bir gün qoyarsan ki, sənin demək ki, Tehranından, havaalanından, ondan filan yerdən insanlar azad usur. Qoyarsan mı? Yox, elə imkan yoxdur. Elə qadağadır, hamı da bilir. Yəni biz dedik, dünya Ayşüya sadıq, Şumali Koreya, ay belədir, Kuzey Koreya'da bağlıdır, ay filan. O Kuzey Koreya'dan bizi, bizim demək ki, Azərbaycanın günündə, güneyində millətimizin qəlibi Azərbaycan Cumhuriyyəti dövlətinin qonşuluğunda bunlar demək ki, doğrudan da deyir, dünyəvisilikdən, layiqlikdən, sekular bir dövlətdən, törorat bir dövlətdən qorxurlar və hamısı da yazırlar. Bütövlükdə xanım, siz əmin olun ki, mən bunların demək ki, daxil xarici saytlarının yazıqlarını izləyirəm. Hamısı qorxudadılar. Belə qorxurlar ki, Azərbaycan doğrudan deyirəm, Azərbaycan Cumhuriyyəti dövlətindən belə qorxurlar ki, elə bir ki, Azərbaycan Cumhuriyyəti dövləti hər an bunları yiyəcək, 50 milyon Azərbaycan türkü otaqda ayaqda olur. Bunlar bizdən yaxşı bilir bizim gücümüzü. Ona görə də bizim başıda olan insanlarımız fərq etməz bu. Hər fikir doğru olsun. Bu insanlarımız hamılıqda bilməlidirlər ki, doğrudan da zaman bizim xeyrimizədir, sən güclüsən. İndi deyirlər ki, Türkiyə Cumhuriyyətinin ordusundan bəzi bölmələr gəlib Naxçıvana, ay Türkiyədən 4 dənə general gəldi Bakıya, axı bunlar deyəsən, ne, həm tarixi unudurlar, həm demək ki, bu millətini, demək ki, o, bağlar ki, bizi bir-birimizə bağlı. Türkiyə Cumhuriyyəti dövləti, Gürcüstana da Rus girdi. Aya bu işi gördü mü? Yok, onda da etirazını bildirdi. Kırım'da da bu mesele olup Ukrayna'da. Türkiye Cumhuriyeti bu gün de etiraz edir. Evet. Yüksel kürsüler. Ama Azerbaycan'a gelen de bunun demek ki hem her zaman Türkiye Cumhuriyeti'nde hem de Osmanlı döneminde bu kardeşlik her zaman olup bu bağıntılar çok derindir. Biz bir milletiz. Necə ki, Azərbaycan Cumhuriyyəti dövlətinin başçısı İlham Əliyev, Cənab İlham Əliyev sıxdı açıq dedi, Türkiyə mənim vətənim və ya Gürcün Türkiyədən olan bunun bütün iqtidar, müxalifət, siyasət, hamısı qabaq deyilər, sən Azərbaycan, Azəri qərdəşim, indir, aaa, bunlar Türkistan, Azərbaycan deyir, gəlir, savaşır da, döyüşür də. Yəni, bir millət, bir dövlət buradadır, iki dövlət, bir millətdir burada. Məsələ buradadır, bunlar bunu həzm edə bilmirlər və qorxuları nədir? Azərbaycanın güneyində var olan, real var olan 30 milyondan artıq hələ biz Azərbaycanın güneyindəyik, hanım. Bu İran adlanan yerdə siz Maçudan, Bazırcandan tutun, gedin İranın uzlar yerinə o tərəfə, Bəruslar tərəfinə Sahbahara çıxın. Bu tərəfdən tutun, Ələhvazdan tutun, yuxarıda qalxın Xorasana. Hər yanda Türk var. Özlərində bunu bilirlər. Tehranın yarısından çoxu, 6 milyondan çoxu Türkdir. Ondan qorxurlar, Əzdər bəy. Qorxuları bilirlər ki, bunlar, biz demirik ki, bunlar hamısı siyasi adamlar. Xeyr, o qədər siyasətçilərin, siyasi partiyaların, təşkilatların, dərnəklərin. Axı Tehran rejimini gələk gözü sıxmalıdır ki, bu günləri Azərbaycan Cumhuriyyətində, bu ikisi Cumhuriyyətdə 400-dən artıq siyasi partiya, təşkilat, nə bilim, incoylar, dərnəklər, siyasi qurumlar filan doludur. Aya İran adlanan yerdə bir dənə bu 86 milyonluq deyək ölkədədir, nə varas? Bir dənə azad dərnək varmı? Sənin müəllimlərin az, sənin fəhlər az, səndən dil bazıları, həkimlər qasırlar, sənin öyrəncin zindanda, sənin qəzəydəcinin işkəncə altında, gündə zindanda adamı öldürürlər, bülənləri, adam sıxı deyib ki, gördüm zindanda filan kəsin işkəncə edirlər. O işkəncə olanı öldürürlər,
işçileri körəli öldürürler, tutup öldürürler. Güneli, güneli, güneli mən deyirəm. Yani mesele budur ki, bir dene İran adlanan yer, deyirlər isə işkəncəci adı, bunu dünyada görür. Mən demirəm ki, sən gedirsən xalqın xanımını, ingilisini, gəlib demək İran adlanan yerə insani məsələlərdə köməyə gəl. 5 ildir, 6 ildir tutup basır zindanı, öz verdiyi, öz verdiyi dəni öç, yalancı öç, bitir, kinə də xanım uşağı ilə bırakır. Sütəmən uşağı ilə zahri İngilizistan dövlətinə deyir ki, yox, pul verin, bunu bırakarız. Mən demirəm ki, zahiridir, mən deyirəm. Sən dünyadan olan insanları pasportla, vize ilə gələnləri həbsə alıb, işkəndirirsən bunun qadınına, çocuğuna, insanına rəhb etmirsən, mələdirsən. Ona görə terörü dünyaya yayırsan. İndi istəyirsən Azərbaycan Cumhuriyyəti dövlətinə 50 milyonluq, bunu gələ eşidələr, qulaqlarından pambığı götürələr, eşidirlər. 50 milyonluq Azərbaycan türkünü təmsil edən bu dövlətdir. Bu dövlətdir. Yəni biz bu günləri bizə çox adam deyirlər. Deyirsiniz Güneydə Azərbaycan Türk milləti filan. Hansı millət? Bəli, ona görə biz deyirik ki, bir millətin dövləti olanda, bəli, dövləti olanda deyirsən ki, bəli, bu Azərbaycanlının dövləti var. Bu dövlət var. Allah'a ki, dövlətimiz var və ümid edək ki, millətimiz bunun ətrafında çox ciddi toparlanacaq. Bəli, bu faktdır. Nə də ki, dünənləri bu 44 günlük savaşda bu Azərbaycanın güneyində insanlarımız, millətimiz ayaqda idi. Tehran rejimində istəyik qısa sala, yəni bir dənə aranı qarışdıra, tozana sala, deyirlər ki, ayının bir dəməsi 100 oyun var, 99 es, biri almadan ötürüdür. Deyirsən ki, hə, buranın niyyəti nədir? Deyir ki, cəhənnəmə gir, elə bir dənə bazar yansın, mənə bir dəsmal satsın. Yəni o tay bu tay, bəlkə də ona da nail ola bilməzlər. Bunlar burada görürlər ki, bəli, gör harası dünyanın gəlib ki, bu günləri Xəzər dənizində, Azərbaycanın, Türkiyənin paçda Xəzər dənizində. Atılıqla Nəmay Xətibzadə gəldi, bəyanat verdi, ay kimlər deyirsən, balabra. Və yaxud demək, Naxçıvanda Türkiyə Cumhuriyyətinin ordusu. Sən onda yuxuda edirsən, bu Naxçıvanı erməni Rusiya demişdi, onda Türkiyənin o ağır durumunda Mustafa Kemal Atatürk dedi, ki, gəlin, bu da deyirsən, verək. Amma buradan çəkilin, bu ayrı üzr olar. İndi bu günləri Naxçıvan, bu niyə diri qalır Naxçıvan? Birbaşa Türkiyə ilə bağlıdır. Hətta çox sevinirdilər ki, vaxtıyla ki, Azərbaycanla, demək ki, Naxçıvan Cumhuriyyətinin, bunu Muxtar Cumhuriyyətinin əlaqələr kəsilir. Gördülər, yox, Naxçıvan Muxtar Cumhuriyyəti yaşayır, çox da gözəl yaşayır. Tam tərsinə Türkiyə oradan Naxçıvan hətta dəmir yolu çəkir. Hər yerindən də yaxşı yaşayır və orada mühümmatçıların, irticasıların da mənim də xəbərim var. Ələ ayağını yığışdırır, ekonomisi toparlanıb, ordu öz yerindədir, da erməni başlaya bilmir. Gəlirdi erməni bu tərəfdən, Qazaxda, Toğuzda, atırdı, filan edirdi. O yandan da qaçırdı, gedirdi, tezdən ayırdı, iki dənə Naxçıvanı atırdı. Kesin aslında, kesin aslında demək ki, Türkiyə Cumhuriyyət Dövlətinin ordusu orada. Və... Əcdər bəy, sizə çox təşəkkür edirəm. Bəli. Minnətdarım xanım, yəni biz mən xidmətinizə söyləyim ki, bizim demək ki, Azərbaycanın güneyində bu oyunlar bu milləti aldatmaz, yolundan saptırmaz. Bu dövlət bizim dövlətdir, Türkiyə Cumhuriyyəti dövləti bizim dövlətdir. Bu dövlətin bütövləşməsi, bircə hərəkət etməsi bu millətin, Tehran rejimi də bunu görür ki, bunların demək ki, axırı gəlidir. Bir də Tehran rejimi çalışır ki, Rusiya belə gözqaş ata ki, sən oradan, mən buradan. Onun ki, tutmadı Azərbaycan Cumhuriyyəti dövlətinin ordusu, şanlı ordusu, gətirdi onun demək ki, o S-300-ünü də, o birisi modellərdə. O savaş dönəmində Ruslar yalvarırdı ki, heç olmasa bu azadlıq meydanında sərgiləyəcəksiniz bu silahları. O Sovet dönəmində o köhnə silahlarını qoyun. Azərbaycan dövləti yox dedi, tutduğumuz nədirsə aldığımız və onları qoyasın, hamısını da qoydu. Və bu günlərdə yazırlar ki, farslar yazdırır, mən demirəm. Farslar yazırlar ki, Tehran Azərbaycan dövləti gətirdi Rusun silahlarını orada sərgiyə qoydu azadlıq meydanında, abırsız elədi. Zaman gələcək ki, sizinkilər də sərgiyə qoyular. İnşallah, biz o günü də gözləyirik. Ruslar da yerində oturacaq, ayıqan gəliblər orada, demək ki, sərhədlər də güclənəcək və Azərbaycan Cumhuriyyətində də kimsə, günlərdən mizah da yazırlar ki, ay Quzeydən kim çıxıb deyir ki, Azərbaycan dövlətinin, Azərbaycan dövlətinin 30 milyon güneydə əskəri var, əskəri yox, fədaisi var, zam fədaisi var ki, külli Azərbaycanı və Cumhuriyyəti qorumağa bu millət hazırdır. İnanmayın, siz buyurun Təbrizdən dedin, olaq etsin, sorusunlar.
Əjdər bəy, sizə çox təşəkkür edirəm. Azərbaycan güneyinə də buradan, quzeydən böyük salamlar göndəririk və biz ümid edirik ki, biz əslində bu sürəcdən, bu gərginlikdən millətləşmə mərhələsinin bir üst pilləsinə, bəlkə də bir də yox, bir neçə üst pilləsinə qalxaraq çıxacağıq bu gərginlikdən. Çox təşəkkür edirəm sizə, Əjdər bəy, yayınımıza qatıldığınız üçün, dəyərli fikirlərinizi bölüşdüyünüz üçün. Sağ olun. Əziz seyircilər, bir daha bildirim ki, bizimlə Stokholmdan canlı telefon bağlantısında hörmətli Əjdər bəy Tağzadə idi. Əjdər bəy, bildiyiniz kimi, Güney Azərbaycan hərəkatının liderlərindən biridir. Biz ona bir daha efirimiz vasitəsilə təşəkkür edirik. Bizi izlədiyiniz üçün sizin hər birinizə təşəkkür edirik və yayımıza xeyli insan baxdı canlıda və hər birinizdən xahiş edirik ki, verilişimizi bəyənin. Bəyənin və paylaşın ki, bu da bizim milli hərəkata, bizim milli məsələyə sizin dəstəyiniz olsun. Sağ olun, yenidən görüşərik.